Jurnalist Elçin Həsənzadə Facebook'da paylaşdığı statusda bildirib ki, Aydın Mirzəzadənin seçicilərlə görüşünü çəkdiyinə görə Yeni Azərbaycan Partiyası və DSK-nın sədri Mingəçevir polisinə rəsmi şikayət edərək onun həbs olunmasını istəyir. İddialara görə Mingəçevir Mədəniyyət Evində işləyən qaraolçular, mənzil istismar sahəsinin süpürgəçiləri polisə çağırılıb və Elçin Həsənzadənin əleyhinə izahat alınıb. İzahatda bildirilib ki, jurnalist deputatla keçirilən görüşü video icazə almadan çəkib. Buna görə də daxili tədqiqat aparılıb və iş prokurorluğa göndəriləcək. Qeyd edək ki, kütləvi informasiya vasitələrinin qanununun 59-cu maddəsinə uyğun olaraq jurnalistin açıq görüşlərə çəkmə ixtiyarı var və ifadə azadlığına uyğundur. Buyurun, baxın. Sağır, sağır, sağır. Mən 102 yığacam, deyəcəm, jurnalistə müdaxilə olmur. 102 yığıb deyirəm. Bir dakika.